Değerli izleyiciler, növbəti təzə təmir olunmuş, yaşanmamış mənzil göstereceğim size. 96 kvadrat şehrin mərkəzində yerleşir. Bulvarı yaxınlığında yeni tikili binada, Novastroyka'da 8-ci mərtəbədə. Deməli, iki otaq üçə düzəldiblər, ama birinci işıqla. Yəni, hər bir otağın özü pəncərəsi, işıqlandırması var. Mənzil olduqca baqat təmir olunub, bahalı materiallardan istifadə edib. Mən sizə daha ətraflı izah edeyim. Qapıdan girdiyi sağda paltar şkafı. Yer isti metlaq. Döşəməsi, yəni isti poldu. Ceviz rozetkalar, depkanın içində aboylar. Yəni 20-30 manatlıq yox da burada təmir, bahalı təmirdir. Kafe metlaqı aldılar, inqilabdan, kasamiyadan. Belə yaxşı bir şeylər düzəldiblər. Təmir zamanı, səliqəli. Adamın reaksiyası baxanda. Siz də baxın zəhmət olmasa. Bu yaxınlarda da bir nəyə kupça verəcəklər inşallah. Bu ildən bilirsiniz də öcə başlayırlar verməyə kupçasını binaları. Yerə gəlmişəm, bu binada təzədir, mənzil də təzədir, hər şey təb təzədir, lift nə qədər. Keçək birinci zala, zaldan göstərir sizə. Qapılar var, yer, keşşək, parakey. Bu parakeyin özə növü var, adını bilmirəm. Bir dənə belə adı var bu parakeyin, amma sən bilmirsən bunlar nədir? İnternet bombuk deyil, ya bombuk deyil başka bir şeydir. Maralı 1.70-80 manatlıq olan aradasa. Belə bir aboy qurublar, lüstur, spot şıqlar, balkon var, birbaşa balkonun, pərdəsində ki masa var evdə, hələ. Kombi radiyatı qurublar, bura mərmeri qoyublar. Çağ balkona. Bu yaşayış kompleksin həyətinə baxır bu balkon. Orada görürsün, eyni şirkət növbəti binasını qaldı tikməyə. Allah onları xeyir olsun. Belə təmirli, qəşəng binadır. Digər yataq otaqlarını keçək, göstərək sizə. Bir qadar həmişə izləyicilər, bəzi izləyicilərim yazır mətbəxə ki, ay düz olmuyor, belə olur. Burada ama məncə düzdür. Çünki baxın, dəyərli xanım izləyicilərim, mətbəx yığılıb meybili və mətbəxdən balkona çıxış var. Bölgə olunsa da 2-3 otağa. Ama birinci şirdiklərdə çox maraqlı bir bölgüdür. Məhər yer ki, bu ev siz dəyərli izləyiciləri sıraz alacaq, zövqlü təmir edirlər. Balkon eyni olduğuna göre görsətmirəm. Eyni baxışı var. Bunu açıb buradan baxın. Kombisini oraya qoyublar. Kollektor sistemini yığırlar kombinin altında. Belə bir iri bir mətbəxtdir də. Burada elektronikanı yığdım, stolu qoydum, televizoru açdım. Genişdir. Yəni 96 kvadratın mətbəxinə düzü oxşamır. Adətən bu mətbəxlə mən olduğum evlərdə 115-123 kvadratı ayrı bir mətbəx kimi görsənir. Üstünlükləri var, bunlar da onlardan biridir. Yataq otağına keçək, çox vaxt edilməyək. Bu bir yataq otağıdır, dəyərli izləyicilər. Deməli, zala genişliyi veriblər, mətbəx genişliyi veriblər. Yataq otaqlarını isə bir balaca sıxıblar proyektdə. Bu da yaxşı bir şeydir. Yataq otağı insanın özünə aid bir şeydir. Amma zalla mətbəxə evə gələn hər bir ev sakini, hər bir qonağın istifadə edir. Burada ağlı iş görürlər. Bu da uşaq yataq otağıdır. Nə valideyn yataq otağı, bu da uşaq yataq otağı. Bu da bölgə ediblər, belə bir otaq əmələ gəlib. Burada da pərdələr qoyublar, yeri parket, aboy, cevizin rozetkaları. Qalı bunun gözü görünməyən tərəfi, daxili xəttləri filan, hansı toplara gedir. Onu da soruşdum sahibindən, dedi, qardaş, çəkmişəm, əlimdə faktım var. Müştəri gələndə hamısını göstərəcəm. Türkiyənin 05-ci kabelləridir. Yəni, yaxşı iş görmüşəm bir sözlə. Alan mənə sağ ol deyəcək, dalınca qarğış tökməyəcək. Bu qədər. Qiyməti də ki, 225.000 manatdır, dəyərli izləyicilər. 96 kvadrat, təmirli mənzil və 225.000 manat.
Ölçün, biçin, analiz edin, olan budur. Beğensin, zəng edin, görsədim növbət nəfəsinizə. Allah xeyrinizi versin, sağ olun.